Telefon xəttində Elnurə Abdullayevadır, yazıcı dramaturq. Elnurə xanım, buyurun. Salam, xoş gördüm xanım. Salam, salam. Xoş gördük. Hər kəsi salamlayıram. Üzürlü sayıl. Uzun müddətli səhətimdə problemlə bağlı. Bilirəm. Keçmiş olsun. Tez sağal. İnşallah sağ salamat. Tez sağalıb gələrsiniz inşallah. Buyurun. Xoş gördüm xanım. Verilişə baxıram. Əsəbdən dayana bilmirəm. Əvvəla dəyərlərimiz o qədər ikisi ki, baxıram, əsəb keçirirəm. Yəni, bir nənə belə təxirlə deyir ki, apardım, tulladım, icra hakimiyyətini qabana yapacaq. Adam tulam patmasını necə apa bilər? Mikrofon, bircə deyir. Necə apa bilər? Aha. Mən başa düşmürəm. Maddi vəziyyəti çətin də ola bilər, ağır da ola bilər. Bu nə deməkdir? Yəni, bu qədər mi bizim ağbəkəklər, axsaqqallar, böyüklər, bu qədər mi dəyərlərimiz içindir? Ay Elnurə xanım, ay Elnurə xanım, siz nə danışırsınız? Bu qadın burada xəstədir. Siz nə danışırsınız? Siz normal bir qadından danışırsınız, normal bir nənədən danışırsınız. Özünüzü nümunə göstərməyin. Siz bu qadınla eyniləşə bilməzsiniz. Siz normal düşüncəsi olan bir nənəsiniz. Bu qadın xəstədir. Ay anam bacım, xəstə, xəstə. Mən Tövxan bir dənə icazə edirəm. Siz o diagnozu qəbul edirsiniz, xəstədirsiniz. Sağlam, siz xəstədirsiniz. Buyurun. Mən fikirlərimi söyləyim, sonra mənə müdaxilə edərsiniz. Buyurun. Mən nənənin xəstə olmağından başqa, o nənə hamıya cavab verir. Orada hamıya cavab verə bilir. Ax gəlini donlu geyinib gəlib oturub orada. Elə nənəni çıxardın o ifirdə. O kimdən müzakirə olunsun. O müzakirə olmayacaq bir insan deyil. Onu böyüklüyü qız, bu günləri tərqiyə verdiyi qız söz qabağındadır. Əlbəttə, mən əlim əlindən razıyam. O uçaqlar, əlbəttə, bir dövlətə verin mənim. Amma belə nənələr... Məhz belə, mən ona görə də çalışıram ki, o uşaqları uşaq evinə verin. Mehriban xanım, icazə verin, fikrim bitirsin. Bəli, bəli. Hoş gedəm xanım. Bəli. Sizdən xaiş edirəm. Xaiş edirəm sizdən. Elə nənələri efirdən çıxardır. Amma... Amma adam köməksiz, düzgün deyil, düzgün yanaşma deyil bu, mən çıxacam, özüm çıxacam. Yox, bir dəqiqə, yox, Elnurə xanım, mən onu çıxara bilmərəm, çünki bilirsiniz niyə, axı siz də çox gözəl bilirsiniz ki, bura həmişə köməksiz insanlar gəlib, haqsız olduqları vaxtda belə mən o haqsızları müdafiə etmişəm, onların yanında olmuşam, bu nənə bəli. Mən Əli bəydən, Könül xanımla fərqli olaraq demirəm o xəstədir, mən o sözü demirəm. Çünki nənə, biz dünənləri efirdən də sonra bərabər olduq, çox normal, çox ağıllı, o qədər gözəl fikirlər söylədi ki, mənim özüm şok yaşadım. Necə gözəl, nitqi də, özü də bir döyükçü, özü də bir, yəni... O həyatını yaşamaq istəyən bir qadındır. O ayrı məsələdir, o ayrı məsələdir. Ağabbaqdır qadının saçları, Nurə xanım. Ağabbaqdır, niyə ağabbaqdır saçları? Bu qadın üçün əxlaqdan danışmaq ayıbdır. Yox, bir dəqiqə qadının saçı niyə ayaq ağdı, ay Könül xanım, qurban olun. Yəni bu belə əxlaq dəyərləri bunun aşağı olan olsaydı, ən azından özünə fikir verərdi. Ay xanım, nə bilirsən, onda deyək dişi də yoxdur, dişləri də yoxdur. Nə danışırsınız, ay Könül xanım, siz həqiqətən, yəni bu deyirsiniz, yəni siz deyirsiniz, o xəstədir həqiqətən. Bəli, mən deyirəm ki, o xəstədir, xəstədir, çağırın mütəxəstə, o birbaşa olaraq ruh əsəb dispanserinə getməlidir. Xəstəlik kağızım, Elnurə xanım, bir dəqiqə, ay xanım, xəstəlik kağızım var. Yox. Mikrofonu yaxın. Öz kəfinə yaşayan insandır. Bu adamın xəstəlik kağızı yoxdur, Könül xanım. Baş, biraz fərqli bir şey demək istəyirəm. Xəstəliyin növləri var. İndi Könül xanımı anlayıram, mütəxəssis kimi anlayıram. Şizotipik şəxsiyyət dəyişikliyi olan insanlar. Elnurə xanım, bitirsin. Elnurə xanım, sözlərinizi deyin. Son sözlərinizi. Bir şey var. Əslində mən Əli bəylə bir şeydə razı, Əli bəylə bir şeydə razılaşdım ki, o uşaqlar onun yanında qalmamalıdır. Amma bu günləri elə nənələri de ifrət satmıyor. Ayıbdır. Elə nənələri çağırdıq, biz usandırmıyız. Yox, indi onun problemi var, Elnurə xanım. Mən onun probleminə yardım edəcəyəm. Sən ərə gedər.
Erin ne? Ben ere giden bir kadına ere gitmeye hakkı yok mu hiç anlamadım. Ay, ama ere gitmesi çok hakkı da var gitmeye. Bu müzakere mövzumuz yok. Ere indi bilmirəm o gider ya gitmez. Hayatı kurabilirim. Ama nevesine değil, baksın ondan sonra. Ben ere giden böyle er aktaran kadını okşuyorum. Ere gitmeyi deyə bilmərəm. Bir dəqiqə. Saxla. Saxladım. Mən... Saxladım. Hanım, bu nə sözlər defildi? Bir dəqiqə, yox. Bu sözümü deməliyəm. Kəsin çıxarılmalıdır. Bu sözlərə görə də çıxarılmalısın. Ay, bir dəqiqə, ay Elnurə xanım, göz deyiş burada bitib. Bizim də bizim dərdimiz var. Ancaq sən danışırsan. Yaxşı nənə o zadı bırakmazdı. Sən anlandı, sənə sözüm yoxdur. Mən demək istəyirəm ki, o qadın xəstə deyil. O qadın normal qadındır, öz həyatını yaşamalı istəyir. Çok sağ olun Elnurə xanım, bağlandığınız için minnettarım. Yani ben öz kevimi sürmekten ötürü uşaqları atıram sana. Başka nədirsə başlar? Mən dedim ki, narkotik. Məncə uşaqların xeyri üçün atırı. Baxanda xəstə oxşamırsınız. Biraz onu narkotik. Əgər o xəstə olsaydınız, doğrudan da sizə baxılmalı dinlənə olsaydınız, deyərdik hədə, haqq kazandırardım. Uşaqların xeyri üçün atırı. Ama lazım değil, mən sadəcə olaraq deyirəm sənə kısa və konkret narkotik. Qabağındakı səni qoymur, sənin nə var, sənin uşağına baxam. Qoymur. Gəlib qapını döyür. Qulaq asır. Gecə demir. Yəni, qulaq asır, xanım nə istəyir? Ay, nənə, bu bir icazı versən, mən danışıram. Mənim də bir dərdim var. Bütün anımı oturub, sənin adı danışıb eşitə. Çünki mən reyting aparıram, sənə var. Yaxşı nənə olsa da bu köpələ bıraxmazdı. Reyting aparım. Bizə reytingə ehtiyac yoxdur. Onda yaxşı nə olsa da dünyaya niyə gətirirdi? O getirmedi. Sen onu istemeyerek koyursan. Nene icazı versen ben danışırım. Bir de var ki. Seni imkan vere, imkan ver, imkan ver. O hanım sözün desin. Kim seni kod duyuru? Nene bir bunu bırak. Bu yere koy, ben bir danışayım da icazı versen benim de derdim var. Ben derdim yok. Ancak sen danışa ben eşidirim. Ben derdim yok. Sen derdin olsa da bu çaplarım bakmazdı. Ben böyle hoşuma geldim. Yazığım gelir. Ben böyle hoşuma geldim. Özür gel, her şey terife sakma. Yok, ben böyle hoşuma geldim. Ayrı, sözüm var. Onu kısın çıkmalısın bu efirde. Git aktar uşaqlarımız. Ben burada bilse ne istedim. Ama ben farklı koyuyorum kabağımıza ki. Ben Mehriban Hanım sana başa düşürüm. Ben, hayır. Sen uşaqların xeyri için eləmişsin. Düzdür. Ondan da əlavə. Əlavəsindir. İcazə versə, Xoşqədəm xanım mənə kömək eləsin. Mən edəcəm, mikrofonu yaxın. Yaxın. Xoşqədəm xanım mənə kömək eləsin. O uşaqları, uşaq hansı uşaq evinə, hansı körpələr evinə verirsə, açıqlayıram indi. Olasa çıxsın, geçsin də. Mən bir dənə şeyə təəssüf eləyim, Mehriban xanım. Sizin şəxsinizdə bizim cəmiyyət bir natiq itirib, bir filosof itirib, bir psixoloq itirib, bir xadim, ictimai xadim itirib. Mənim kimisini itirə bilməzsiniz. Mən təəssüf edirəm. Yox, həqiqətən, bu qədər nit qabiliyyəti, bu qədər gözəl məntiq. Yenə deyirəm, mənim kimisini itirə bilməzsiniz. İtirmişik, itirmişik. Valla sonraki peşmançılıq insana fayda vermez. Sizin kimisinin əvvələri əzim, sizin kimisinin deyəndə. Çünki mən o əziyyətləri görə-görə siz mənim yerimi o əziyyətləri. Sən də cəmiyyətin bir hissəsisən, biz səni kəsib tullaya bilmərik. Mən sizin cəmiyyətinin bir dəqiq xoşqədəm. Xoşqədəm xanım, sizi kəsib tullamalı deyil. Nə də ki, sən mənə qulaq asırsan, yoxsa? Qulaq asıram. Bir dənə xahişim, qulaq as. Buyur. Bayaqdan danışırsan da mən nə deyirəm sənə? Sakitləş, görə deyirəm. Deyirəm, sən bizim bir hissəmizsən. Biz səni kəsib tullaya bilmərik axı. Sənin başına gələn təkcə sənin başına gəlməyib. Xoşqədəm xanımı alqışlayıram ki, səni bura çağırır, dəvət edir, danışdırır. Amma səndən bir xahişim var da, qulaq as. Bu verişin məqsədi kiməsə nümunə olmaqdır, kiməsə xoş bir mesaj ötürməkdir yeri gələndə, faciələrdən çıxartmağa çalışmaqdır. Sən konkret istədiyini dey, normal. Konkret mən dedim, uşaq evinə verilsin. Müraciət elə. Ay, Xoşqədəm xanım. Və nətər deyim, o uşaqların yanında mən olum.
Sen kızın yani ananı, orada istiyorsunuz ki hem de uşaq evinde bir işe düzelim, uşaqların yanında kalın. Bəli, işleyip, çalışıp gözümün qabağında uşaqlar. Ay hanım, bayağıdan Xoşqədəm hanım deyirdi, sizə şərait yaratsam, o uşaqlara baxarsınız. Onu eləmirsən. İndi fikrin dəyişib də, indi fikri dəyişib. Hanım da öz sözünü deyir, bu şərti qoyma. Desin də, amma bu formada yoxdur. Bu da insandır, bu da insandır. Elə şərtlər qoyma olmaz, düzgün deyil. Gözəl bir fikir dedi axı, dedi mənə imkan verin, iş yaradın, şərait yaradın dedi. Bəli, gedim deyir ki, o deyir ki, mən nəvələrimin yanında işləmək istəyirəm. Xoşqədəm hanım dedi ki, gəlin üstə qoymağın nə yeri var? Hanım ona razı deyil. Yox, bunun üstə qoymağın nə yeri var? Deyir, razıyam da, deyir, razıyam. Bilirsən nə var? Deyir, razıyam da, artıq deyir ki, mən bunu istəyirəm. Necə? Siz eğer bunun fikirlərinə eğer siz razılaşsınız, görmürük. Mənim düşüncəm belədir ki, o uşaqlar uşaq evində olmalıdır. Bəli, bu onun xəstəri bu da ruhəsəb dispanserində. Nənə də onları görmək imkanında olmalıdır. Mən düşüncəm budur. Onun yanında uşaq qalmamalıdır. Qısa və konkret. Kimin qoşu gəlir? Baxsın. Kimin də qoşu gəlir? Əsəbləşir. Xahiş edirəm, televizora baxanlara aiddir. Üzünü çöyürsün, çıxın geçin.